Əziz həmvətənlər, bu yol Tovuz Ağdam yoludur. Gördüyünüz bax bu yol düz Ağdam kəndinə gedir. Tovuz rayonunun Ağdam kəndinə, Sərhəd kəndinə. Burada qəbristanlığın içindən ölüsüzlüyə ölümsüz bir yol çəkirlər. Allah canlarını sağ eləsin. Bu ana yoldur. Tovuz Ağdam yoludur. Bax bu yol düz Ağdam kəndinə gedir. Tovuz rayonunun Ağdam kəndinə. Bu isə, baxı, gördüyünüz arxadakı bu Öysüzlü kəndidir. Ora gedən, qəbristanlığın içində, Öysüzlü çayla gedən yoldur. Çəkiblər ki, sağ olsunlar. Yəni, qəbristanlığa gedən gələnlər əziyyət çəkməyir. Məsələ nədir? Məsələ budur ki, fikir verdiyiniz kimi, burada yazıblar yuxarı Öysüzlü. Oxşarəsi də yazılıb, bax, düz göstəriblər. Amma dərd orasıdır ki, bu ana yoldur. Buradan qarşıda 2 dənə kənd var. Biri bax bu gördüyünüz Vahidli kəndi çayın o üzündə. Bax o evlər də görsənir. Biri də yolla düz gedəndə sonuncu kənd Sərhəd kəndi Ağdam kəndi. Burada problem ondadır ki bu yol işarəsində 3 kəndin üçünün də adı yazılmalıydı. Yuxarı Öysüzlüdən yuxarıda yazılmalı idi Vahidli kəndi, ox işarəsi də göstərilməli idi bax. Bu kəndə doğru. Onların da lap üstündən yazılmalı idi Ağdam kəndi. Ox işarəsi də düzünə qoyulmalı idi. Düz, yəni ki, yuxarıya doğru ki, yəni ki, bu yol düzünə düz gedir Ağdam kəndinə. Geridə olan Yuxarı Öysüzlü kəndinin yol işarəsi qoyulduğu halda Ağdam və Vahidli kəndlərinin işarəsi qoyulmuyor. Halbuki bu lövhədə üç kəndin üçün də ad olmalı idi. Yuxarı Öysüzlü aşağıda, ondan yuxarıda Vahidli kəndi. Ox işarəsi də göstərməli idi ona doğru. Ondan da yuxarıda Ağdam kəndi. İndi bu aidiyyət orqanlardan öyrənmək lazımdır ki, nəyə görə geridə olan bu kəndin adı yazılıb, amma Sərhəd kəndi olan Ağdamın lövhədə adı yoxdur. O cümlədən də Vahidli kəndidir.